Hal-hazırda Dilgəm Şahbazov, Dilgəm və Şahbaz yəni əsirlikdən xilas olublar. Onlar ə, Azərbaycanın əsirlər siyasətinə əlavə edilmişdi. Sadəcə onlar mülki əsirlər olub və ailələrinin yanındadılar, çox xoşbəxtdilər. Və dövlətimiz də çox xoşbəxt oldu ki, və həmin onların ailəsi də uş partidlər ki, onları ailəsinə qaytardılar və bunu şəxsən cənab Ali Başkomandanın səyi nəticəsində oldu. Əsirlərimizin geri qaytarılması prosesi və tam da ciddi bir proses idi. Tam da eee çox ciddi proses idi. Salam. Mir Hüseyn, Aleykum salam Mir Hüseyn. Var olun, rağınız. Siz var olun əzizim. Fire tag. Aha, oh, minnətdaram, çox sağ olun. Təşəkkür edirsiniz. Dislike edirsiniz. Deməli, bu dislaykın səbəbi var. Yəni ki, mənə bəyənmirsiniz. Tamam, bəyənməyin. Yəni mən sizin fikirlərinizə hörmət edirəm. Eee, deməli, qardaş Qarabağ məsələsinin Ermənistanın dövlət kimi yaranmasının əsl səbəbi kökü, özü, Fransa olub. Bu gün Fransa tərəfləyənlər, Avropanın tərəfləyənlər bizindəki başımıza gələn bütün bu bəlanın arxasında Fransa dayanır. Fransa nı Əzəzərlə törətdiyi qətliam və vəhşiliklə Ermənlər Xocalda və Qubada törətdikləri vəhşiliklər arasında diqqətlə baxanda çox böyük oxşarlıqlar var. <coughs> deməli Poşa bey, cənab prezidentin bir çıxışı var idi, yadıza gəlirsən. Cənab prezidentin bir çıxışında deməli qeyd edir ki, bu müharibə bitəcək. Və bu müharibə bitdikdən sonra hansı ki, həmin dövlətlərin bizə qarşı olan münasibətlərini, bəs onda necə olacaq? Bəs onda nə fikirləşəcəklər? Bax bu həmin məsələdir. Və təbii ki, və cənabın cənab prezidentin tezislərində belə bir şey var idi ki, artıq zaman dəyişib, artıq tənqələr dəyişib. Bütün dünya ölkələri güclülərin yanında olmaq istəyir və artıq belə o demədi ki, yəni zəif olduğunsa ətrafında kimisə olmalı deyilik, ki, xeyr. Sadəcə olaraq, hər kəsin güclünün yanında olmaq istəyinə görə həmin o yeni dəngələr məsələsinə görə ə, artıq o Fransa belə deyək də keçdi məktəbin arxasına, belə lorol dildə desək. Yəni çünki Fransanın Azərbaycan qarşısında sərgilədiyi mövqe, yəni birmənalı şəkildə onlar ə, erməni tərəfdarları idilər və onlar özlərini sübut etdilər və yenidən təsdiq etdilər. Yəni zaman-zaman tarix boyu Azərbaycana qarşı, Azərbaycan xalqına qarşı illərlə belə bir mövqelər nümayiş etdiriblər. Lakin Azərbaycan e, bu sınaqlardan da, çətinliklərdən də çıxıb və həmin e, xalqlara qarşı hansı ki, Azərbaycan xalqına qarşı, Azərbaycan hökumətinə qarşı zamanında qərəz nümayiş etdirən ölkələr bu günləri Azərbaycanın qarşısında baş aşağıdlar. Yəni o insanlar e, bəzi oyunların qurbanı oldular, erməni yalanlarının qurbanı oldular və bir neçə ildən sonra bizim Fransa ilə münasibətlərimiz ən yüksək səviyyədə ola bilər. Nəyə görə? Çünki onlar artıq dərk edə bilərlər ki, biz Azərbaycana qarşı yanlış addım atmışıq, siyasi oyunumuzu düzgün qurmamışıq və siyasi manipulyasiyanı düzgün dəyərləndirməmişik. Yəni bu cür fikirlərlə Fransa yenidən Azərbaycana tərəfdaşlığını möhkəmləndə bilər və buna baxmayaraq Azərbaycan hökumətinin və Azərbaycan dövlətinin Fransa qarşı olan fikirləri də artıq bəllidir. Yəni onlara ə, biz əməkdaşlıq eləsək də, onlarla dostluq eləsək də, artıq biz bilirik ki, onlar nə yovanın quşudlar, nəcidlər, kimlidirlər və kim gönüllüdlər. O cətdən də olayda bizim öz dövlət maraqlarımız var, bizim öz milli maraqlarımız var dövlət və milli maraqlarına xidmət etdirməklə bu münasibətləri belə deyək də məsafədə saxlayacağıq. Yəni o məsafəni e, belə deyək də e, siyasətlərlə belə bir e, anlayış var. Yəni xarici dövlətlərlə münasibətlərdə yəni bir dövləti görürsən ki, sənin mövqeyində heç vaxt iştirak etmir. Heç vaxt sənin e, belə deyək də lehində olmur, həmişə əleyhində olursa O dövləti e, nə çox yaxına buraxmırsan, nə də çox uzaq tutmursan. Yəni uzaq tutarsansasa o hər zaman sənin əleyhinə işləyər. Yəni çox da yaxınla tutarsansasa da o səni daha e, zəif nöqtələndən vura bilər. O cündən də olaydan məsafəli saxlamaq lazımdır və o artıq Fransa bizə düşmandır da deyil, bizə dost da deyil. Sadəcə uzaqlıqda qalan bir ölkədir və zaman gələcək, vaxt gələcək. Biz də öz maraqlarımız üçün Fransa, Fransanı Azərbaycan dövlət maraqları üçün istifadə edəcəyik. Yəni belə də məsələ. Qarabağ sataanlar geri qətərazına inanmırdı. Düz Anar bəy. Faik Məmmədov, minnətdaram, təşəkkür edirəm. Bir bax gör nə qədər adam səni izləyir. Minnətdaram, Azərbaycan hal-hazırda 82 nəfər izləyir. Rəqib Mustafa F. Qazlar Şəhid Ələstan dəstəyə. Baş üstə Rəhimbək baş üstə. Yəni biz zətn dəstəyik və bundan sonra da dəstəyimizi daha da genişləndirərik. Fuad Məmmədov, bilmirəm nə isi, edir bayaqdan. Füzuli Hüseynov, minnətdaram Əzim, çox sağ ol, təşəkkür edirəm. Sən qatıldın. Katildin. Azər Abbasov, sən qatıldın. Nə qatildiyim amma bilmirəm siz də bu vaxtda harda idiniz indi çıxmış ortuya. Valla biri bu iltifat müəllimə cavab versin. Yəni mən bayaqdan danışıram, xeyli axdəyəqdə danışıram səfirəm ömsə. İltifat Məmmədov sorudan qoşulub. Onun cavablandırsaz sevinərəm dostlar. Sən hardaydın? Sən harda idin? Ayalçaq. Polad Shirirov yazıb Ayalçaq. Minnətdaram Polad bəyə çox sağ olun, təşəkkür edirəm. Mənim də adım Fuad. Ə, sən Hardaydan. Dostlar, xahiş edirəm, o Hardaydan sualını verənlərə əgər mümkünsə, əgər imkanınız varsa, xahiş edirəm mən çünki suallara cavablandırmaq istəyirəm. O izlən dolayı o, gördünüz ki, çox trul, təhqir falan filan, yəni o şeylərə getməyin. Sadə görürsüz ki, mədəni adamdır, həqiqətən də öyrənmək istəyir ki, Fuad Moldov harda idi. Onlara cavab verin və bilsinlər ki, yəni mən harda olmuşam və mən Artıq neçə saatdır burada danışıram, neçə dəqiqadır. Eee Qabildir Süleyman. Əstəfə. Heç onların adını çəkmək istəmirəm Əvəzbəy. Səlam. Əstəfəullah Sənan Zeynalov, yenə bu Sənan Zeynalov yenə e, tərs anlaşılmadadır. Xahiş edirəm, onu da kimsə bilduğu varsa, bayaq e, dediyim məsələlərdən onu da bir açıqlama versin. Sənan bəy də yana narahat olmasın. Sən vaxtıbca yoxa çıxmışdın. Ramin Mustafaev. Mənim ümumiyyətlə yoxa çıxmışdım, Ramin bəy. Minnətdaram. Bəli, yoxa çıxmışdım. Mən ayın 5-dən e, səfərbərlik idarəsindən, xətayır 10 səfərbərlik idarəsindən çönülə birinci ordu korpusuna getmişəm, Bərdə korpusuna, əgər e, bilirsinizsə. Ə e, Bərdə korpusunda biz bölünmüşük, sonra artiliya da xidmət etmişəm. Top komandiri olmuşam və top komandiri kimi də təxiris olunmuşam. Ayın 2 e, aydan sonra təhris olmuşam bu dekabrın 5-də. Polad, minnətlərəm Polad bəy, bu artıq təqdirə keçir. Üzr istəyirəm bu Polad bəyə əngəllədim mən. Süleyman Hümmətov, qardaş, sən hər zaman dəqiq və qətiyyətlə addım atırsan və dövlətimizə, millətimizə. Süleyman bəy, təbii ki, bu bizim qətiyyətlə və dəqiq addımımız Zənab Əli başkomandanın danışdığı tezislərdən götürülürük və biz onu təhlil etdik və cənab Ali baş komandanın hər bir bədən dilindən, belə desək, danışığından və hardasa nəsə bir söz deyirsə, biz onu dəfələrlə mütaliə edirik, dəfələrlə düşünürük və prosesləri, belə deyək də, o bazaları ardıcıllıqla düzməklə biz onu hesablayırıq ki, bu proses nəyə gedə bilər. Çünki cənab prezident də sevir ki, prosesləri öncədən xəbər versin, amma subliminal mesajı versin. Və cənab prezidentin Usudli məlumat mesajları artıq ə, xalqımızı, kütləni düşündürməyə başlayıb. <laughs> yəni biz bir zamanlar ə, bəzi bir sosial şəbəkəni ələ almış bir kütlə var idi. Hansı ki, xalqımızı boş-boş cəfəngiya fədlərlə və ə, ləkə yaxmaqla, başqa bir kampaniyalarla insanları şantaj etməklə bu insan ə, yorurdu millətimizi, xalqımızı. Var artıq Qarabağ məsələsi də Onlar üçün bir e, öncə bir məsələ idi güyə, amma əslində onlar üçün öncə bir məsələ deyildi. O zamanında Qarabağ-ı satıb qoyub çıxmış insanlar idilər. E, və bu günlərdə e, Qarabağ-ın alınması o insanlara sərf etmədi. Çünki o insanlar artıq öz oyunlarını oynaya bilmirlər. O insanlar çox məyus olublar. İnanın ki, o insanların danışıqları, yəni eşidərsiniz, bilsəniz dəşət edəyərsiniz. Yəni onlar haqqında uzunuzadı bir fikir söyləmək istəmirəm. Zaman itkisidir. Yəni o insanlar yoxdular, artıq məhv olublar. Yəni o insanların nə ələsi var, nə kürəsi var, nə ağzı var, nə xızı var, nə cızsı var. Yəni o izdən dolayı da, e, yəni o insanlar yoxdur. Yəni artıq onları görmürəm. Yəni onlar e, tamamilə aşağı düşmüş, məhv olmuş bir kütlədirlər. Və bizim artıq cənab prezidentin son addımlarından sonra cənab prezidentin verdiyi tezislərdən artıq qara qrup kütlə e, belə deyək də və qara qrup kütlənin də e, belə desək başına gedən bir kütlə var idi. Həmin o kütlə artıq geri çəkilib və sular durulmağa başlayır. Həmin o qara qrup kütlə də bir zaman ayrılacaq və onlar biləcəklər